Salam, Kanal 13 Efirində xəbərlərə baxırsınız. Kanala abunə olmağı və videoların daha çox insana çatması üçün paylaşmağı unutmayın. Bugün Əhmətli qəsəbəsində yerləşən kənd təsərrüfatı mallarının satış yarmarkasında etiraz aksiyası keçirilib. Etiraz edən yarmarka satıcıları bildiriblər ki, əraziyə gələn polis əməkdaşları onların ticarətinə mane olublar. Baxmayaraq ki, bu yarmarka Kənd Təsərrüfatı Nazirliyi və Bakı Şəhər İcra Hakimiyyətinin birgə razılığı ilə təşkil olunur və Bakının bir çox rayonlarında hər həftənin şənbə bazar günü bu yarmarkalar keçirilir. Maraqlıdır, bəs görəsən, Əhmətli yarmarkasına polislər nəyə görə mane olmağa çalışır? Bugün Əhmədli qəsəbəsində yerləşən kənd təsərrüfatı mallarının satış yarmarkasında etiraz aksiyası keçirilib. Etiraz edən yarmarka satıcıları bildiriblər ki, əraziyə gələn polis əməkdaşları onların ticarətinə mane olur. Onlar deyir ki, etiraz edən bir neçə gənci polis saxlayaraq polis bölməsinə aparıb. Ağır sosial-iqtisadi durumda olan vətəndaşlar bu qanunsuzluğa son qoyulmasını tələb ediblər. Tərəfdə 5 manatlıq palatlar. Üzür palatlar. 2 dənəsini quraşdırdılar bura. Getdilər. Bu həftə onu da quraşdırmadılar. Yəni baş şəhər meyri tapşırıb, bunlar əməl eləmirlər. Əlbər Azizov özü tapşırıq verib, ona belə yenə yerinə yetirilmir. Biz prezident aparatından getmişik, orada fikir eləmişik. Məsələ həll olunmalı idi. Onunla belə həll olunmalı. İndi də Qoratdinin polisləri, patronu, mayorlar, polkovniklər. Töküb cəmaatı burada neçəsini hələ fırdılar da. Biz nazirliyə də, prezident aparatının qabağına bizim ağzımıza vurdu dala qaçırdılar. İmkan verirlər ki, fəhlə gelib sözünü desin. Bir sözlə ki, fəhləyə dolanışıq yaratmırlar. Şəhərin meyri gəldi, biz ora gedəndən sonra. Gəldi, dedi ki, bu çadırı uzadın 200 metr. Sadəcə İcra Hakimiyyətinin nümayəndələrinə göstəriş verdi, ki, buranı artırın, cəmaatə səbəb yaradın. Onun yəni sözü belə çıxır ki, keçmirlər. Tək bizim ümidimiz buradır. Qoşuların da ümidi bizədir ki, yəni onların mallarını, aktivlərin malları, Balqaranın məhsullarını gətirib bura veririk, satırıq. Həm qoşular dolanır, kəçilər dolanır, biz də dolanır. Bəlkə 500, 1000 nəfər burada iş yeri kimi burada işləyir. İşləyirlər. Prezidentimizin valla gözəl fərmanı ilə buranı yaradıblar, kəçilər üçün, xalqı üçün, şərait yaradıb. Amma bunlar öz aralarında mən bilmirəm, pul belə bilmirlər, nə belə bilmirlər, gəlib dağıdırlar. Biri deyir, qoy, biri deyir, çat, biri səzəb. Təsərrüfat Nazirliyini onlar açıb çoxdan buradan qovublar, deyirlər ki, bura bizimdir. Bu polislər mi? Polislər, bəli, imenə polislər onları buradan uzaqlaşdırıblar, bura bizimdir. Deyir, icazə yoxdur, ancaq geç yol qırağına, bax gör, nə qədər qarpız maşını vurur. Təqdim edirlər, bəli, yox, o qədər təqdim edirlər. Yox, təqdim eləmədi. Təqdim eləmədi, təpik vura-vura dağıdırdı, hər yer dağıdırdı. Elə bil, belə də olmalıdır da. Elə bil, bütün müharibədir. Yazıq, peyncə çobanın mağdur. Elə bil, insanlar görək. Qara düşməni görək. Mənim imkanım ki, yəni olmaz. Xanım, belə olmaz. Buranın prezident bizimki təşkil edib, bizim heç yerdə mən maaşımız var. Mən vətən üçün əskər yetişdirirəm. Mən onu yedizdirməliyəm, çizdirməliyəm. Həmin əskərin ki, prezidentin ondan xəbəri yoxdur. Yoxdur. Sonra məndən 18 yaşı tamam olur, məndən uşaq istəyəcək. Mənim iş yerim yoxdur. Mən uşaq bura almıram, mən sosial yardım almıram, mən maaşım yoxdur. Mənim iş yerim yoxdur, mənim iş yerim buradır. Mən polisə deyirəm ki, sizi işdən çıxardırsalar sizin üçün yaxşı olar. Siz bizi işdən siz çıxarmaq kimi bir şeysiniz. Deyir, mən saha rəisiyəm, bura saha rəisi, bu territoriya mənimdir. Sizi mən nə istəsəm sizdən eləyə bilərəm. Saha bura mənimdir. Bu necə şeydir? Polis bunu necə deyə bilər? Vətəndaşa bunu necə deyə bilər? Özəlləşdiriblər hələ bir deyən polislər buranı. Deməli, bir dənə uşaq, dalınla belə gedir. Cavan oğlandır, mənimlə qohumumdur, nə heç nə. Azərbaycan qadını, o dalından gedir. Dalından gedir, qolundan oğlanı tutur, deyir nə gezirsən, deyir Azərbaycanın torpağı durmuşam. Qolundan tutur maşına basır, deyirəm balangan qurbanım, onun heç yarmaq ya aidəti yoxdur. Niyə basırsan onu maşına, onu da tasanasın. Maşına basır, deyirəm bana eləsin, deyirəm səni deyir, ayrı göz tutucum, olar elə. Bizim prezidentimizin bunun xəbəri yoxdur. Öz başına. Valla, nə nazirimizin xəbəri var, nələr bura sələmdən verir. Buyurun, mən mallarımı götürüb gəlmişəm buraya, mən istəyirsə alırmışam, hazır eləmişəm, pomidordur, xiyardır, badımdandır, bu əkinçiyəm. Ulan bu malların qalma müddəti yoxdur, bugün satılır, satılır, sabah kafa kullanmalıdır bu mal. Neçə gün gözləməli, o mal gözləmirək, mən gözləyərəm, biz mal gözləmirək, xarab olur, kullanır. Getmişəm Vasmoyim, Zeynəb, bugün nəhil, səhər oradan gəlirəm. 8-ci kilometr bazarına getmişəm ki, buranı qoymurlar. Gedim məsələmiz orada. Mənə bir məsələ yerə 60 mağpul istədi məndən. Bir məsələ yerə məndən 60 mağpul istədi. Mən bir günə, bir günə mənə 8-ci kilometr 60 mağpul istədi. Mən 60 mağ qazanıram ki, onu 60 mağ verim bir məsələ yerə. Şəkildən gəlmişəm mən.
bu da qarış. Bax, quzum, bu günə qovdular bizim malları. Nə bilim, milisələri. Tanıyıram, 50 dənə milisə gəlir. Deyil ki, satma. Harada yaşırsan, ged orada da sat. Mən Şəkirdən gəlmişəm. Deyil ki, küçədə olmaz. Küçədə ol bura. Bura köynəyin yarmarkası olubdur. Çadırımız da burada olub əvvəldən. Sonra da çadırı... Bəli, başa sökət, ha? Ay, isə qol başa parırlar. İndi bizə imkan vermirək ki, biz gətdiyimiz malı satar. Günün altında da şəhər günün altında da pişirik, kökür yanır. Hələ buna da imkan vermirək. Vermirlər. Çadır tutur, çadır da heç bizə kömək durmur. Başımıza gəlir. Heç nə sənət bizə vermir. Sənətlə gəlmişik. Biz peçatlı, bələdiyyəli sənətlə biz gəlmişik. 27 yaşında şikəs uşağım var, kolyaska var. Özüm, bax, budur belə. Qollarım budur. Mən 5 dənə balıyı saxlamaqdan ötəri əyləşsiz qaldım bu küçə ticarətinin üstündə. Bax, belə bir haqqı hesabı elədirəm. Küçə ticarətinin üstündə gördüm, uşağımı dolandıra bilmirəm, bezini töydüm bir şeylərə gəl. İndi nə qayrım? İndi haraya gedim? Mənim evimdə 4 oğul var, 3 oğul var, 3-ü də şikəs. Yoldaşım verəm xəstəsidir. Yoldaşım verəm xəstəsidir. Özüm belə əlilər. Mənim evimdə 5 dənə bu dəqiqə əlil var. Mən burada gəlib çay satıram. Ondan sonra gəlirim, kimdənsə nisiyə pomidor götürüb satırım. Mən nə ilə dolandırıyım? Nə ilə? Bir insanı ki, mənim xanımım, Mehriban xanım, mənim balalarımı, özümü, bax, qollarıma tanı operasiya elədim. Balalarımı qricədən operasiya elədim. Uşağıma əlillik arabası verdim. Yoldaşıma operasiya elədim. Mən nəyə görə bu məmurların əlindən aciz qalmışıq? Niyə? Nədir bizim? Mardıvaram, bizim səbəb nədir ki, bu günü çəkirik biz? Mənim öz anam erməni ilə səhratdadır. Nəhlət olmuş erməni nəsərat edin. Mən erməninin yerinə bu dəqiqə kartof əkirəm. Hektar yarım kartof əkirəm mən. Bir ayağım burada, bir ayağım orada kartof əkirəm. Mən nə ilə dolandırmalıyım? Gedib uşağımı, 27 yaşında uşağımı əlillər evinə qoysam, ya uşağımı diləndirsəm, bana nə deyərlər? Nifrət eləyərlər. Gördüyün uzun haraba var, bax o harabayı da çəkin. O harabanın üstünə malı doldururam, basmoy bazarıram, buraya çəkin, mən uşağımı saxlayıram. Mənə el yardım eləyim, neçə adamlar yardım eləyim. Mənim uşağımın arabasını, bax bu dəqiqə istəyirsən şəkilini də verim. Mənim uşaq, elə o biri kanalda, Aytan xanım var. Mənim uşağımın arabasını da alıb gətiriblər. Günah xanım var, o da alıb gətirib. Mən nə ilə saxlamalıyım, deyin biz bilək. Biz nəyə görə bu, bax bu nəyə görə bu qara millət bu günah düşmüşük? Yer vermir həkim. Yer vermir onu. Yer vermir onu, vermirik, əhmişik. Gör nə qədər fermerlər var burada. Hası vermirin şəraiti yaradır. Bugün səhər saatlarında hərbi hissələrdən birində bədbəxt hadisə baş verib. Müdafiə Nazirliyi mətbuat xidmətindən verilən məlumata görə tank mərmisinin atılımının hərbi qulluqçunun əlindən yerə düşməsi nəticəsində partlayış olub. Nəticədə 2 hərbi qulluqçu həlak olub. Hadisə ilə əlaqədar Azərbaycan Respublikası Hərbi Prokurorluğunun və Ərazi Hərbi Prokurorluğunun işçiləri hadisə yerinə gəlib. Fakt üzrə Azərbaycan Respublikası Hərbi Prokurorluğunda cinayət işi başlanılaraq Hərbi prokurorluğun təcrübəli və peşəkar işçilərindən ibarət istintaq qrupu yaradılıb. İyulun 6-sında səhər saatlarında hərbi hissələrdən birində bədbəxt hadisə baş verib. Müdafiə Nazirliyinin mətbuat xidmətinin məlumatına görə tank mərmisinin atımının hərbi qulluqçunun əlindən yerə düşməsi nəticəsində partlayış olub. Nəticədə 2 hərbi qulluqçu Gizir Ağalarov Amiddin Şahmalıoğlu və Kiçik Çavuş Salahov Samir Çingizoğlu həlak olublar. Müdafiə Nazirliyinin rəhbərliyi həlak olanların yaxınları və əzizlərinə dərin hüznlə başsağlığı verir, səbir diləyir. Hadisə nəticəsində Gizir Məmmədov Nurlan Rəhimoğlu ağır yaralanıb, faktla bağlı araşdırma aparılır. Jurnalist Polad Aslanovun işi ilə bağlı ilginc olaylar baş verir. Belə ki, Polad Aslanovun işini aparan müstəntiq dəyişdirilib və iş başqa müstəntiqə verilib. Vəkil Elçin Sadıqov isə istintaqın gedişini şərh etməkdən yayınıb. Onun sözlərinə görə ondan istintaq sirrini yaymamaq barədə iltizam alıblar. Bizə jurnalist Polad Aslanovun işini aparan müstəntiqin dəyişdirilməsi və işin başqa müstəntiqə verilməsi barədə məlumat verilib. Bu sözləri jurnalistin vəkili Elçin Sadqov deyib. O, bunun səbəbini izah etmir. Vəkil istintaqın gedişini şərh etmir. Bizdən istintaq sirrini yaymamaq barədə iltizam alıblar. Bu səbəbdən bir söz deyə bilmərik. Bu sözləri Elçin Sadqov deyib. Elçin Sadqov Polad Aslanovun işini aparan istintaq rəhbərliyinin onun təhdid etdiyini bildirmişdi. Vəkil bunu jurnalistin təkrar dindirilməsi ilə bağlı vəsadət qaldırılması ilə bağlamışdı. O, bununla bağlı artıq rəsmi qurumlara müraciət etdiyini söyləyir. Vəkil Polad Aslanovun səhhətində problemlər olduğunu da deyir. Polad Aslanov iyunun 12-sində saxlanılıb. Növbəti gün məhkəmə onu 4 ay müddətinə həbs edib.
Ona qarşı cinayət məcəlləsinin 274-cü maddəsi ilə ittiham irəli sürülüb. İstintaqı Dövlət Təhlükəsizliyi xidməti aparır. Yerli və beynəlxalq təşkilatlar Polad Aslanova qarşı cinayət təqibini pisləyib və hesab edirlər ki, onun həbsinin əsl səbəbi jurnalist fəaliyyəti ilə bağlıdır. Dünən Buta Palasda adı bir neçə gündür ki, mətbuatın dilindən düşməyən Sokar prezidenti Rövnəq Abdullayevin oğlunun toy olub. Elə Sokar prezidentinin özü qədər oğlu da gündəmdədir. O, İbisada 2 milyonluq saatını uğurlatmaqla gündəmə gəlmişdi. İndi isə baxalı, dəbdəbəli toy mərasimi ilə mətbuatın diqqət mərkəzindədir. Rövnəq Abdullayev deputat Gənirə Paşayevə ilə qohum oldu. İbizada 2 milyonluq saada uğurlanan Sokar prezidenti Rövnəq Abdullayevin oğlu Rəşad Abdullayevin dünən toyu olub. Buta Palasda baş tutan toyda bir sıra dövlət xadimləri tanımış simalar iştirak edib. Toya müğənni qismində dəvət olmalar arasında xalq artistləri Aygün Kazımova, Brilliant Dadaşova, əməkdar artistlərdən isə Ədalət Şükürov və Röy Ayxanlı var. Toyun aparıcısı isə İctimai Televiziyanın Bədii Əyləncə və Musiqi Verişləri Departamentinin rəhbəri Leyla Quliyeva idi. Abbas, səninizdən əmək yoxdur, qarşılayın. Əməkdar artist Ədalət Şükürov balanımda. Çox sağlıyam, çox ümumiyyəyimin tükənib səbrim. Ötən günlə... Qeyd edək ki, Sokar prezidenti deputat Gənirə Paşayev ilə qohum oldu. Belə ki, Rəşad Abdullayev deputatın əmisi Qəzənfər Paşayevanın nəvəsi ilə evlənib. Gürcüstanda Lotu Qulunun adamları həbs olunub, məlumatı Gürcüstan Daxili İşlər Nazirliyi yayıb. Gürcüstanda kriminal ailəmin 10 üzvü saxlanılıb. Bu barədə qonşu ölkənin Daxili İşlər Nazirliyi məlumat yayıb. Saxlanılar arasında Xəmeyni, Oskar, Ələskər ləqəbli kriminal avtoritetlər də var. Onlardan biri Azərbaycana qaçmağa cəhd edərkən ələ keçirilib. Qeyd olunur ki, həbs olunan şəxslərdən 4-ü azərbaycanlı qanuni oğru kriminal ailəmdə Lotu Qulu ləqəbi ilə tanınan Nadir Səlifovun adamlarıdır. Həmin şəxslər vətəndaşlara hədə qorxu gələrək pul tələb ediblər. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.